Əziz abituriyentlər, əziz müəllimlər, sizlərə təklif edirik ki, tarazlıq sabitinin tapılmasın, tarazlıq qatılımının tapılmasın bu üsulla həll edəsiniz. Bizə belə bir sxem verir. Reaksiyanın tənliyi 2A üstə gəl B bərabər 2Z kimidir. A'nın başlanğıc qatılığı 0,8, B'nin başlanğıc qatılığı 0,4, C 0. Tarazlıq qatılığı A'da X, B'da Y, C'da isə 0,6'dır. Bu şərtlərə əsasən bizdən tarazlıq sabitini istəyir. Biz öncə reaksiyanın tənliyini yazırıq. 2A üstə gəl B bərabər 2C. Tənliyin sol tərəfində, reaksiyanın kənarında, yuxarı tərəfdə yazıram reaksiyaya sərf olunan qatılıq. Sonra yazıram başlanğıc qatılıq, sonra yazıram tarazlıq qatılıq. Bildiyiniz kimi başlanğıc qatılıq tarazlıq qatılığı ilə reaksiyaya sərf olunan qatılığın cəminə bərabərdir. Bizə gəl A maddəsinin başlanğıc qatılığı 0,8, B maddəsinin 0,4 veribsə, C-ni 0 verib, hətta verməsə idi belə, biz yenə də C-ni 0 götürəcəkdik. Çünki reaksiya məhsulunun başlanğıc qatılığı 0-a bərabərdir. Reaksiya məhsulunun tarazlıq qatılığı 0,6 verib, A, X, B, Y. Və məhsulun əgər tarazlıq qatılığı veribsə, başlanğıc qatılığı 0 olunduğu üçün, 0 hesab etdiyimiz üçün onun tarazlıq qatılığının bərabər edirəm sərf olunan qatılığa. Yəni, reaksiya məhsulu üçün başlanğıc qatılıq bərabərdir tarazlıq, başlanğıc qatılıq bərabərdir 0, tarazlıq qatılığı bərabərdir reaksiyaya sərf olunan qatılığa. Buradan tapıram ki, B 0,3'dür mol nisbətlərinə görə, A da ilə 0,6'dır. Onda 0,8'dən 0,6 çıxanda X 0,2, 0,1. Tarazlıq sabiti bərabərdir C-nin kvadratı, bölünsün A kvadratı, vurulsun B. Bərabərdir C-nin 0,6'nın kvadratı, 0,2'nin kvadratı, vurulsun 0,1. 0,36, 0,4, 0,1. Burada qalacaq 9, 9 da 0,1'ə böldükdə tarazlıq sabitinin 90 olduğunu hesablayacaq.